Vətəndaş Almənməd Əliyev oğlu Ramin Əliyevin cinayət işinin dayandırılmasına görə Baş Prokurorluq qarşısında etirazını bildirib. Vətəndaş iddia edir ki, onun oğlu Fərhad Ağayev adlı şəxs tərəfindən öldürülüb, lakin şahidlər onun intihar etdiyi yönündə ifadə veriblər. Almənməd Əliyevin sözlərinə görə o məsələ ilə bağlı Nəsimi rayon prokurorluğuna da müraciət edib. Ona hadisənin 4 müşahidə kamerası ilə qeydə alındığı və təqdim ediləcəyi bildirilib. Lakin 4 aydan sonra görüntülərin təsadüfən silindiyi cavabı verilib. Övladının hadisə zamanı üzərində olan paltarlarını ona göstərmədiklərini və məzarın açılması zamanının da uzadıldığını bildirən vətəndaş bugünə qədər müraciət etdiyi müvafiq qurumların heç birinin işə obyektiv yanaşmadığını, bu səbəbdən də şəxsən Baş Prokuror Kamran Əliyevlə görüşmək istədiyini deyir. Təfərrüatlar video reportajda. Mən 11 ay bundan qabaq öldürülmüş silahla şu həyətdə öldürülmüş Əliyev Ramin Almənməd oğlunun atasıyam. 11 ay bundan qabaq günün günorta çağı divli silahla, avtomat silahla gəlib oğlumu öldürüblər, hələ də işi ləngidirlər. Çapılmış, hamısı məlumdur. Ağayev Fərhadın göndərdiyi qrupa oğlu, qızı, iki bacı, bir bacı uşaqları, iki şofer, sürücülər gəliblər, birinci ofisə gəliblər. Ofisə tapa bilməyiblər, gəliblər zada. Yaşadığı evi evə qoymayırlardı. Boşanma, səhərisi günün boşanması idi məhkəməsi. Evə qoymayırlar. Gəliblər içəridə vuruşurlar. Başım buradan yarıblar. Çiyinində yarıq, dizində sürtülmə yarıq, cırıq. Böyrü yarıq qapqara. Gəliblər. Sonra da əllərindən çıxıb həyətdə maşını yandı. Özün müdafiə üçün vurub öldürüblər. 11 aydır işlə gedirlər. İşi dayandırıblar. Niyə bilinmir? Nəyə görə dayandırıblar? Səbəb nə idi? Mən qərar veriblər. Bu da qərar əlimdədir. Yazıb ki, yivli silahla vuruldu. Hansı dövlətdə yivli silah satışa icazə verilir? Hansı dövlətdədir? Bunun sənədi var, yivli silahı yoxdur. Yivsiz hamısı silahları. 11 dənə sual yazıb vermişəm, hələ də cavab vermirlər. Balam, sən niyə görə işlə gedirsən? Bu həngamələr niyə görədir? 4 ay Nəsimi rayon prokurorlu Həsən Hənifəyev, müstəntiq Yaqub Məmmədov. Oturub söhbət eləmişik, səs yazıları da var. Soruşuram, nədir bala, nədir, nə məsələdir? Ha, deyir ki, datdır. 4 kamera var orada çəkib, vermişik 22-ci polis bölməsi çıxardıb gətirəcək. Yenə də gətirmədi. 4 ayda sonra deyir ki, silinib. Nəyə görə silindi? Kameralar nəyə görə yoxa çıxardıblar? Hadisə günü, can verən vaxtı bütün sənədləri qaynıb Pərviz götürüb, maşından götürüb qaçır. Təzə yaratdığı şirkət üçün mal mülküsündə Fərhad. Ağayı Fərhad mənim balamı öldürüb, indi də pılı adamı var, yuxarıda məmur qovumları var. Ona görə də hər şeyi bağlamaq istəyirlər. Səbəb nə idi? Səbəb nədir? Nəyə görə mənim oğlumu mülküsündə öldürürsən? 4-3 uşağı yetim qoymuşsan. İndi də istifadə edir, öz keyfi ilə, öz canı ilə yaşayır. Səs yollatdırır 50 adamla, qəhbəhanə axtarırlar. Datdı, flankəslə gəzirdi, içəndi. Ay, içənlər Azərbaycanın 90% içir. Onda hamısı özünü öldürməlidir. Orada olan adamlar hamısı fakt var. Samirə yoldaşı orada olub, gəlib giriblər. Qrupa içəri girib. Buradan tutublar. Dadı, Samirə deyir ki, mən heç bir təsdiq eləmir ki. Samirə deyir ki, mən görmədim özün vurmağın. Tutdu, ancaq buradan vurdum. O birisi sürücü deyir, orada fakt ki, olublar orada. Sürücü deyir, yalandan izahat verir. Buradan vurdu. Yaxşı, gizgahından. Necə avtomat silahla, yivli avtomat silahla vurub öldürə bilərlər? 11 sualıma hələ də cavab verə bilmir. Şəkillər var bizdə, faktlar var. 2 dənə nədir? Bab daha, 2 dənə silah şəkili. Bu dəb daha, 2 silah var. Bax, bu daha silah. Biri budur, silah. Biri bax, özününkidir bu. Bax, bu da silah özününkidir. Bax, bu nədir bə? Bu silah haradandır, peyda olub. Ayağı özə tərsinə durmuş silah. Şahat çıxıb, yeganə şahatdır. Gətirir, bax, bu daha göstərir. Deyir ki, bu, Fərhadın oğludur. Şahat göstərib, işarə qoyub şəkli ilə. Deyir ki, bu adam. Gəldi, maşını açdı, can verən vaxtı. Sənədi, papkanı götürdü, çıxdı. Bunu da götürür ki, 2 metrlidən bloktan 2 metrlidən əlində silah gizlin bas çıxdı, baş işarə eləyir bu adam. Bazı suçakları biri doğuludur. Baba adamlar orada olup şekilleri. Neler var orada? Hadiselerin hamısı. Bu da senedidir baba daha. Yazıp dövlet. Yivlis yivsizdir. Yivsiz.
Respublika prokuroru ne tərbiyə edə bilir ki, yivli silahını özünə məxsus yivli silahla vurur. Vurulub. Siftə ofisə gediblər, həmən qrupa. Gediblər ofisi de. Onlara aid olmayan ofisdən. Gediblər sənədləri, kassanı götürüb, kameranı götürüb çıxardılar. Çünki o qrup birinci ora gelmişdi. Sonra da deyir ki, əlimizdəydi, silindi kamera. 4 kamera yoxdu. Əl izləri götürülməmiş, sonradan çıxardılar ki, o baş parmağıyla tutdu, buradan vurdu. Nətər avtomatla, yivli avtomat silahla, buradan nətər vurur üzü belə. Hardan görür ki, belə bir hadisə? Həm hüquqşünas idi, həm 2 diplomlu, ağıllı başlı adam idi. Mal mülk üstündə balamış, şirkətin üstündə. Şirkətin indi də sənətləri ondadır. Şirkətə aid olan maşınlardan hələ də istifadə edirlər. Nə sənətlər ala bilirlər? Fərhad Respublikanın eləsən yiyəsidir, prezidenti kimi. Nə əmir verir o ilə, Fərhadın sözü ilə iş dayandırır, Fərhadın sözü ilə istintaq açılır, Fərhadın sözü ilə dayandırıb başqa şey işlər görürlər. Həsən Hənifəyev düz 4 ay məni gizələ elədi, 4 aydan sonra istintaq verdi, Respublika istintaq idarəsində apardı işi. İşi açdı, Rahim adında müstəndiq idi, işi açdı, üzləşməni aparmadılar. Burada mənə yazırlar ki, qərarda ki, üzləşmə lazım bilinmədi, niyə? Niyə üzləşmə faktı olan adam? İndi qərar verirlər 50-sin birin biri ilə ki, işi dayandırmış o. Yazmadığımız geri qalmayıb. Cənab prezidentə, Mehriban xanıma, vise prezidentə, Respublikanın baş prokurorluğuna, daxili Respublika Təhlükəsiz Komitəsinə yazmadığım say hesabsız telegram və datlar vurdum. Məktublar göndərmişəm. Heç birisini yuxarı çatdırmırlar, aşağıdan həll edirlər. Eyni mövzuda məcavab verirlər. İstintaq gedir. İki işə göndər, istikdi işin içinə. Mənim suallarım və mənim bildirişlərim Respublika Prezidentinin aparatından oradan yazırlar. Balam, buna cavab verin. Bildiriş göndərilir ki, göndərdi Respublika Prezidentinə cavab verin. Heç bir cavab yoxdur. Suallarıma cavab yoxdur. Hardan çıxır 2 saat? Paltarını hələ də bizə göstərmirlər. Çünki orada hadisələr var. Bilinəcək, açılacaq işlər. Qəbri açmağa neçə dəfə tapşırılıb, deyilib, yoxdur. Çünki yivli silahla vurulub, bunun yivli silahı hardandır? 2 silah orada olub, 2 silah. İtirə bilməyirlər, kameralar yox, əlizləri götürülməyib, sonradan deyirlər, oldu. Orada hadisə günü nə oyunlar çıxardıblar özləri? Bu nə deməkdir? Belə istintaq gedir. Mən oğlumu öldürüblər. İndi də işi dayandırırlar. Səbəb nədir? Nə qədər gəlmiş axırda, burada neçə dəfə görüşmüşük. Birinci baş prokuror. Kamran Əliyevlə görüşə bilmirlər. Qoymurlar. Sonuncu vəkillə görüşürsünüz. Elçin Məmmədovla. Birinci müavinlə. Bəli. Gəlir. Elçin Məmmədov qərar verir. Axırıncı dəfə gəlməyin bir də bura. Qərar veriblər. Yivli silah var dövlətdə satılıb. Hansı dövlətdə var yivli silah? Qərarın kopyasını gətirib göndəriblər. İşi dayandırıblar. Niyə görə dayandırırlar işi? Eldar Sultanov idarə rəisi. Mən baş prokurordan başqa heç kəsdən qəbul. Çünki mən yazdığım telegramlar sayı hesab yoxdur. Düz mühündüründədir. Biz size prezidente yazmışam. Cənab prezidente yazmışam. Baş prokuroru yazmışam. Təhlükəsiz komitəsi yazmışam. Hamısına yazmışam. Adam koyuyorlar. Adamları var. Harda yanar. Harda. Adamı var. Pulu var. Ölüm atarlar. Ben oğlum öldürürler. Benim bayanım işi niye saklıyorlar? Gelmişsin. Atağını bizi tutsunlar. Bizi. Cinayetkar ortada. Vuran ortada. Hamısı ortada. İş. Temiz iş açılıp. Niye saklıyorlar? Niye? Biz geldik ki bizi hapseliyorsun. Gel arvat buna git, bizi həbs eləyir. Benim balamı qalıb atmasın. Geldi, vurdu, tabağı bürür. Nəyə gəzirlər, kimi gəzirlər, nəyə gəzirlər? İş adamı səhər işə çıxırdı. Fərhad, 2 diplomlu. Tarix fakültəsin, hüquq fakültəsin. Nədir? Bakı dövlətin. Qalıb ki, deyir, yata sövürüm. Niyə saxlayıblar işi? Mal bir ki, yiyə durur. Cinayətkər axtarmırlar. Cinayətkər əllərindədir. Məni tutsunlar məni. Məni tutsun. Kamran Əliyevlə, bugün burada Kamran Əliyev bizi qəbul eləməsə, ben de təkəndirdim. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.